Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Sizlərə Xırdalanda Apark yaşayış kompleksində ümumiyyətlə Xırdalanda ən ucuz, bundan ucuz qiymətə mənzil yoxdur. Qiymət son qiymət kimi qeyd edəcəm. Mənzilə daxil olub mənzil sizə təqdim edəcəm. 7 mərtəbəli gördüyünüz bu binalardan birində 7-ci mərtəbədə yerləşir. Lift 6-cı mərtəbəyə qədər qalxır. Alıb rahatlıqla kirayə də verə bilərsiniz, yaşaya da bilərsiniz. Hal-hazırda sizə evi təqdim edəcəm. Mənzili sizə təqdim edirəm, dəyərli izləyicilər. Mənzil qeyd etdiyim kimi 7 mərtəbəli binanın 7-ci mərtəbəsi, 33 kvadrat, qanuni bir otaqlı bir mənzildir. Çox gözəl bir təklifdir. Bu qiymətə Xırdalandan, xüsusilə Aparkda da yəni ev tapa bilməzsiniz. Giriş qapısıdır, metlaq qranitdir. Həm dəhlizin, həm mətbəxin döşəməsi, sol tərəfdə sanitar qovşaqdır. Ümumi sanitar qovşaqdır. Dəyərli izləyicilər, aksesuarları vardır. Mənzilə girişdən daxil olduqda qarşı-qarşıya gəldikdə mətbəxdir. Proyekt qanuni proyektdir. Görürsünüz. Və mətbəx mebeli, qazı, aspiratoru vardır. Mənzili sizə təqdim edirik. Girişdən daxil olduqda sağ tərəfə gəldikdə isə mənzildə yerləşir. Mənzildə bir otaqdır. Burada kondisioner, dolab, stol, stul, hər bir əşyası vardır. Eyvana keçid də buradan da, dəyərli izləyicilər. Çox əlverişli bir təklifdir. Alıb yaşamaq, kirayə vermək üçün ideal bir təklifdir. Yəni qiymətdə bundan ucuz axtarın, tapa bilməyəcəksiniz və qiyməti son qiymət kimi qeyd edəcəm. Təkrarən deyirəm, müqavilədir sənəd. Əgər sizin də satılıq əmlakınız varsa, mənzil alıb satmaq istəyirsinizsə, Xırdalandan, Masazırdan mənə etibar edə bilərsiniz. İzləməyə davam edin. Bu günə bu qədər, sağ olun.